bu rejim Rəsulzadəni xalqın ürəyindən silib. Heç bir Azərbaycan tarixində şərəfli bir yer tutmayacaq bir insanı abidələrlə ucaltmağa, yaddaşlarda saxlamağa çalışır. Ancaq bu mümkün deyil və mümkün olmayacaq. Təsadüfi deyil ki, nəhayət Azərbaycan gəncliyi sözünü dedi və o Azərbaycan tarixinə dəxil olmayan heykəllərin üstündə ürək sözlərini yazdı. Bayram, Qiyas və başqa qəhrəman gənclər öz ürək sözlərini, həqiqətləri yazmağa başladılar. Və bununla da Azərbaycan xalqının qəlbindəki, şuurundakı əsas dəyərlərin, əsas abidələrin ünvanını göstərmiş oldular. Və mən əminəm ki, Məhəmməd Əmin Rəsulzadənin hələ 100 il bundan əvvəl qoyduğu yol uğurla davam edəcək. Azərbaycanda yenidən cümhuriyyət qurulacaq. Azərbaycan yenidən firavan, inkişaf etmiş, ərazisi bütöv olan bir dövlətə çevriləcək. Bu yolda hamınıza uğurlar arzulayıram. Sağ olun. Necə demişdim? İnsanlara hürriyet, milletlere azadlık. Bu sözüyle Böyük Rəsulzadəm 100 il sonranın da perspektivlerini görebilmişti. Bütün dünya için insan hak ve azadlıklarının milli istiqlaliyyətin en önemli değer olduğunu 100 il bundan qabaq müəyyənləşdirmişdi. Azerbaycan devletinin qurucusu hem de onun 100 iller ərzində sabit inkişafının esasını koymuştu. Azerbaycan'ın 100 iller ərzində inkişafının yol xəritəsini vermişti.